Anamın sana deyirəm, sənin lütfü şəkilləri ver. Mən etirafa yayacağım, bax deyirəm sənə. Səbirli ol, sən hələ bax. Bugün sosial mediada Abşeron rayonu Xırdalan şəhər 9 nömrəli tam orta məktəbin şagirdinin səs yazısı olduğu iddia edilən video görüntü yayımlanıb. Abşeron Xızı Regional Təhsil İdarəsindən verilən məlumata görə məsələ ilə bağlı məlumatlıdırlar. Artıq ötən həftədən etibarən Abşeron Xızı Regional Təhsil İdarəsi tərəfindən araşdırma başlanılıb. Qeyd edilib ki, araşdırmanın nəticələri barədə ictimaiyyətə əlavə məlumat veriləcək. Məsələ ilə bağlı hüquq mühafizə orqanlarına da məlumat verilib.